Müğənnin Xatirə İslamla M Group Production şirkəti arasında qalmaqal baş verib. Qafqazın fonun məlumatına görə, Bakıda M Group Production'ın təşkilatçılığı ilə keçirilən Altın Kələbək ödüllərinin seçim konsertinə dəvət olunan sənətçinin efirdə ifası yarımçıq kəsilərək əvəzinə reklam verilib. Yaşanan hadisədən sonra Xatirə İslam canlı yayım edərək şirkətə qarşı iradlarını səsləndirib. Mən lazım idimsə, niyə ifamı kəsib yerinə hansısa bir reklamı verdiniz? Yox, əgər lazım deyildimsə, niyə mənə bu qədər zəng edib ora dəvət edirdiniz? Lazım deyildimsə, eləm xanilləri 6 nəfərdən ibarət edərdiniz. Məni niyə ora çağırmışsınız? Bu gün mənə 4 dəfə zəng etmişsiniz. Bu günkü orta saat 1-2 radələrindən gözəllik salonundayam. Niyə mən körpəmə, həyat yoldaşıma ayırdığım vaxtı sizə sərf etməliyəm? Bunun müqabilində mənə qarşı belə etməlisiniz? Bu nə hörmətsizlikdir? Bu kimin günahıdır? Bilmirəm, bu efirin ya təşkilatçıların günahıdır. Bilmirəm. Xatirə konsertə Murad Dadaşovun dəvəti ilə qatıldığını və bunun müqabilində heç bir qonorar almadığını bildirib. Bu gün o tədbirdə 40 dərəcə temperaturla iştirak etmişəm. Murada söz verdiyimə görə, heç nəyi bildirmədən ora qatılmaq istədim. Ümumiyyətlə deyim ki, mən o cür tədbirlərdə oxumağa getmirəm. Gedəndə də çox yüksək qonorar alıram. Əgər minlərlə bilet sataraq insanlar toplamışsınızsa, onların qarşısında təmənnasız oxuyuramsa, siz mənim ifamı kəsməməlisiniz, müğənniyə hörmət etməlisiniz. Çünki o müğənni ora qonorarsız gəlmişdi. Özümü pis vəziyyətə qoydum, ailəmi pis vəziyyətə qoydum. Mənim bugün uşağım ac qalıb, amma mən gəldim o konsertə. Eybi yoxdur, mən söz vermişdim. Amma siz konsertə o səviyyədə bağlamalı deyildiniz. Şərt onda deyil, bileti satdınız, adamı yığdınız, vso, proyekt qutardı. Bu səviyyədə eləmirlər konserti. Konserti elə bir səviyyədə eləmək lazımdır ki, dəvət elədiyiniz 6-7 müğənninin hamısı yüksək səviyyədə oxuyub ifalarını başa çatdırmalıydılar və aparıcı sağollaşmalıydı, ondan sonra da veriliş qutarmalıydı. Mən şəxsən bu günləri mən başa düşmədim ki, bunun adını nə qoymaq lazımdır. Mən yenə də deyirəm, mən heç onsuz da mənə maraqlı deyildi. Yenə də mən öz insanlığımı yerinə yetirib, mən Murad Dadaşova söz vermişdim və o sözə görə də bu günləri ora getmişəm. Yenə də deyirəm, yoxsa mən o cür yerlərdə oxumaq üçün yüksək qonorar istəyirəm. Mənim nə işim var gecə klublarında? Mən başa düşə bilmədim. Gecə klub...